Prezidentin general rütbəsi verdiyi polislər kimdir? Prezident İlham Əliyev, Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin zabitlərinə ali xüsusi rütbələrin verilməsi haqqında sərəncam imzalayıb. Unikal xəbər verir ki, general-mayor rütbəsi alan Canpolad Aloğlu Danov Dinin Polis Akademiyasının rəisidir. O, bu vəzifəyə 2020-ci ilin noyabr ayında təyin olunub. Canpolad Danov həmin təyinatda Polis Akademiyasının rəisinin birinci müavini vəzifəsində çalışıb. Ali xüsusi rütbəyə layiq görülən Namiz Sirətinoğlu Həsənov 2020-ci ilin noyabr ayında Dinin Baş Əməliyyat Statistik və İnformasiya İdarəsinin rəisidir. O, bundan öncə Suraxanı rayonu polis rəisi olub. General-mayor rütbəsi alan Vüqayət Hidayətoğlu Ələkbərov Bakı Şəhər Baş Polis İdarəsinin rəis mazunudur. O, bu vəzifəyə 2020-ci ilin iyun ayında təyinat alıb. Həmin təyinatədə Vüqar Ələkbərov Bakı Şəhər Baş Polis İdarəsinin Təşkilatı İnspektor İdarəsinin rəis olub. Prezident tərəfindən ali xüsusi rütbəyə layiq görülən digər polis zabidi isə Bakı Şəhər Baş Polis İdarəsinin rəis müavini Sərdar Süleymanoğlu Səfərovdur. Süleyman Səfərov bu vəzifəyə deyil, Bakı Şəhər Baş Polis İdarəsinin İctimai Təhlükəsizlik İdarəsinin rəisi olub.